Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala seyyidina Muhammedin ve alihi tahirin. Mübarek Ramazan ayının 8. gününü yaşayırıq. Allah Teala bizi bu ayı müvəffəqiyyətlə başa vuranlardan qərar versin. Allah bu ayda ibadet ve itaatlerimizi kabul eləsin. Bugünün duasında oxuyuruq. Allahumma rızuqna fihi rahmetel aytam. Ve it'am et-ta'am ve ifşa'a selam. Bugünün duası biraz genişdir. Geniş anlamda bizə bir çox məsələləri xatırladır. İlahi, öz neymətinlə bugün məni yetimlərə rəhm edən, yoxsullara yemək bəxş edən və salam verənlərdən qərar ver. Duanın birinci hissəsində üç mətləbdən söz açırıq. Deyir, İlahi, bugün öz neymətinlə bizə yetimləri rəhm edənlərdən bizə qərar ver. Yetim qayğısı, yetimlərin nəvazişi İslam Peyğəmbərinin ən həssas məsələlərindən biriydi. Hər bir cəmiyyətdə valideynini itirmiş insanlar olur. Hər bir cəmiyyətdə bir və yaxud iki valideynin himayəsindən məhrum olmuş insanlar olur. Bu və ya digər səbəbdən insanlar həyatlarını itirə bilirlər. Qəza və qədər nəticəsində, başqa məsələlərlə və xüsusən də haqq uğrunda, vətən uğrunda şəhadətə çatan insanların evlatları hər bir cəmiyyətdə müharibələr nəticəsində yetim uşaqlar qalırlar. Biz imamların, Peyğəmbərimizin əleyhissalamların həyatını nəzər edəndə görürük ki, onlar nə qədər çox yetimlərə qayğı göstəriblər, nə qədər çox nəvaziş göstəriblər və Allah Teala öz kitabında yetimlərə qayğı, diqqət, onların təminatı, onların keçinməsi bu mövzular ətrafında kifayət qədər dəqiq və açıq bizə nişanələr vermişdir. Peyğəmbər salavatullah bir gün bir daş ürəkli bir nəfərlə görüşür. O adama deyir, istəyirsən ki, qəlbin yumşalsın və öz arzularına, diləyinə çatasan, onda yetimlərə mehribanlığı göstər. Deməli, burada məlum olur ki, yetimlərə adi bir mehribanlıq göstərməyimiz İnsanın qəlbini yumşaldan amillərdən biridir. Biz neçə günlərdir qəlb təqvası haqqında da müəyyən işarələrlə danışmışıq ki, insanın xüsusən mübarək Ramazan ayında, bu təlim ayındakı orucdu vəziyyətdə əsas diqqətini qəlbinə yönətməlidir. İlk danışıqlarımızda, ilk günün duasının şərhində xas oruç tutanların, xas xüsusi oruç tutanların vəziyyət haqqında danışanda qeyd etdik ki, qəlbin orucu çox mühümdir. Qəlbin daşlaşmasının qarşısının alınması çox mühümdir. Qəlbin Allaha tərəf yönəlməsi çox mühümdir ki, əsas hədəflərdən, qayələrdən biri budur. Sonra o qəlb aram olduqdan sonra, qəlb rahat olduqdan sonra çox məsələlərdə Allah istəyən kimi rəftar olur. Odur buyurur Peyğəmbər həmin o daş qəlbli insana ki, istəyirsən qəlbin yumşalsın və diləyinə çatasan, yetimlərə mehribanlıq göstər və əlini nəvazişlə onların başına çək. Bir dəfə yetimin başına əl çəkmək, nəvazişlə ona mehribanlıq göstərmək insanın qəlbinin yumşalmasına və çoxlu sayda günahlarının, hətta rəvayətlərdə var, onun başında olan saçının tükləri qədər günahlarının yuyulmasına və aradan getməsinə səbəb olar. Öz Peyğəmbər buyurur, öz yeməyindən, öz xörəyindən ona ver. Belə olan halda qəlbini yumşalar və istəyinə çatarsan. Qurani Kərim yetimlər haqqında buyurduğu ayələrin bir çox qeyd olunan ayələrin birində buyurur, yetimlərin mallarını zülümkarlıqla yeyənlər öz qarınlarına cəhənnəm odu atarlar və tezliklə yanan alova daxil olarlar. Allahın qəzəb etdiyi məsələlərdən biri də yetimin malını yeməkdir.
Yetimin malını yemək adətən biz elə düşünürük ki, bir nəfər ata və ana himayəsindən məhrum olub, onun əlində atasından, anasından qalan irs, miras, sərvəti kimsə əlindən alır, yiyir. Bu, bunun ən bəsit nümunəsidir. Amma yetim malı yeməyin çox nümunələri var. Əgər biz hansısa bir nəfəri öz yanımızda, öz himayəmizdə işlədiriksə və onun məvacibindən kəsiriksə, o hansısa bir yetimə baxırsa, bu kəsilən məvacibin nəticəsində o yetimin təminatı azalırsa, kəsilirsə, bu yetim mal yeməyin bir növüdür. Əgər biz şəhid ailələrinə ayrılan hansısa bir məbləği onların əlinə çatması ki, onların evladları bu babdandır, olan əllərinə çatmasının qarşısını alırıqsa və bu işdə səhlənkarlıq eləyirsə, bu yetim malı yeməkdir. Əgər biz yetimlər evinə ayrılan müəyyən vəsaitlərin düzgün xərclənməsini təmin etmiriksə, bu yetim malı yeməkdir və s. və ilaxır. Ki, bunlar hamısı yetim malı yeməkdir ki, Allah da Quran-ı Kərimdə buna çox qəzəb eləyir. Yetimlərin malını zülmkarlıqla yeyənlər öz qarınlarına cəhənnəm odu atarlar və tezliklə yanan alova daxil olarlar. Peyğəmbər sallallahu bu barədə buyurur, yeməklərin ən pisi yetimin malını zülümlə, zülümkarlıqla yeməkdir. İnsan əlində olan məbləğə, əlində olan təama diqqət eləməlidir ki, orada başqasının haqqı var ya yoxdur. Xüsusilə yetim haqqı var o işin içində yoxsa yoxdur. Allah bizi yetimləri rəhm edənlərdən, onların himayəsini alanlardan, onların xidmətində dayananlardan, onların haqqını ödəyənlərdən qərar versin ki, bu ay həm də yetimlər atası Həzrəti Mövla Aleyhisselamın şəhadət ayıdır ki, biz bilirik ki, Əli Aleyhisselam yetimlərin təminatı məsələsində nə qədər həssas olub. Və yetimləri rəhm etmək, yoxsullara yemək bəxş etmək və salam verənlərdən bizi qərar ver deyə dua edirik. Peyğəmbər sallallahu salamın fəlsəfəsi haqqında, salamın insanların bir-birinə salam verməsi haqqında kifayət qədər çox rəvayətləri var. Salam əminamanlıq nişanəsidir. İmamlar buyurur, İmam əleyhissalam buyurur, salam kəlamdan əvvəl gəlir. Əvvəl salam verilir, sonra söhbətə başlayır. Hətta bəzi rəvayətlər də var. İnsan əgər salam vermədən söhbətə başlayarsa, onun sualına cavab verməyin. Çünki salam qarşı tərəfin özünə dost, özünün də qarşı tərəfə dost olduğunu, düşmən olmadığını bildirən bir əlamətdir. Peyğəmbərimiz buyurur, kiçik böyüyə salam versin, bir nəfər iki nəfərə salam versin, sayları az olan sayları çox olana salam versin, yol gedən dayanana, ayaq üstə duran oturana salam versin. Və Peyğəmbərimiz hər zaman deyərdilər ki, birinci özü salam verərdi və ona verilən salamı daha gözəl formada, daha gözəl şəkildə cavablayıb qaytarardı. Və Peyğəmbərimizin buyurduğu digər bir hədisdə var ki, mən uşaqlara, kiçiklərə salam verməyi heç vaxt tərk etmirəm ki, bu məndən sonra sünnəyə çevrilsin ki, Allah bizi daha yaxşı şəkildə salam verənlərdən və daha yaxşı şəkildə salam alanlardan qərar versin. Duanın sonunda buyurulur. Və sohbətəl kirami bitəvlikə ya məlcəəl amilin, məni kəramətli və yaxşı insanlarla yoldaş elə. Duanın sonunda belə buyurur. Ey arzu edənlərin sığınacaq və pənahı. İnsanın dostlarının kəramətli olması, insanın dostlarının yaxşı olması onun özünün də yaxşı müsbət xüsusiyyətlərinin olmasından xəbər verir. Allah bizi mübarək Ramazan ayının feyzindən bir nəsib eləməsin. Allah Taala ibadət və itaətlərinizi qəbul eləsin inşallah. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.